Sabunçu Rayna 69 nömrəli tam orta məktəbin 2D sinif şagirdi Quluzadə Aydan. Mən sizə Yanardağ haqqında məlumat verəcəm. Abşeron rayonunun Məmmədli kəndində yerləşən Yanardağ abidəsinin ərazisi Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin 2 may 2021-ci il 2141 nömrəli sərəncamı ilə Dövlət Tarix, Mədəniyyət və Təbiət Qoruğu elan edilib. Qoruğun fəaliyyəti Azərbaycan Respublikası Nazirlər Kabinetinin 7 iyul 2018-ci il tarixli 255 nömrəli qərarına əsasən Dövlət Turizm Agentliyi tərəfindən tənzimlənir. 2018-ci il 17 iyul tarixində Cənab Prezident İlham Əliyev Yanardağ Dövlət Tarix, Mədəniyyət və Təbiət Qoruğunun yenidən qurulması, abidənin ərazisində müasir turizm infrastrukturunun yaradılması ilə bağlı tədbirlər haqqında sərəncam vermişdir. Qoruq 64,55 hektar ərazini əhatə edir. Qoruğun tərkibində Yanardağ, Əbədi Yaşam, Alov, Təbii Abidəsi ilə yanaşı, digər maddi, mədəni, irs nümunələri və təbiət abidələri də var. Bu abidələrə Qur yuvası adlanan İlkin ibtidai icma dövrünə aid mağaralar, çox əsirlik tarixə malik və qədim sanduqçələr ilə zəngin iki qəbristanlıq çükürdülü su qaynayan müalicəvi bulaqlar, hələ də aktiv fəaliyyətdə olan qırməki palçıq vulkanı yerli əhali tərəfindən müqəddəs hesab edilən qara rəngli daşların qorunduğu Əlidaşı piri, Çardaşı iri təbii qaya daşları, Qırməçi vadisi qədim Kürdan aiddir. Yanardağ təbiət abidəsi yerin dərinliklərindəki mövcud neftli qazlı çöküntü laylarında vulkanik, tektonik proseslərdən yaranan çatlar vasitəsi ilə səthə çıxan təbii qaz axınlarının alışıb yanması nəticəsində əmələ gəlib. Bakının rəmzi hesab olunan 3 alov və dəniz simvolu da Yanardağın əks istiqamətində vaxtı ilə aktiv şəkildə daim alovlanmış, lakin hal-hazırda sönmüş üç təpəyə əsasən qəbul edilib. Ərazidə aparılan geoloji tədqiqatlar həmçinin orta əsrlərə aid tarixi mənbələ sübut edir ki, Bakı və ətraflarında həm quruq, həm də dəniz üzərində daim yanan alovlar hələ qədim dövrlərdən bəri müşahidə olunur. Yanardağ və Abşeronun digər yerləri ilkin dövrlərdən etibarən atəşpərəslik və zərdüşlük dininə ibadət edənlər tərəfindən müqəddəs hesab edilib.